Bakın bu Şamizə müəllimdir. Mənə məktub göndərib ki, tikinti dayandırılsın. Deyilən vaxtda mən tikintini dayandırmışam. Əziz cəmaət, KON-un heç bir bura səlahiyyəti yoxdur. KON bildiyimiz kimi icra hakimiyyətinə məxsusdur. Heç bir fövqəladə hallar, bunlar güc göstərirlər ki, sadəcə və sadəcə polis əməkdaşlarına bizim heç bir işimiz yoxdur. Sadəcə bunlar güc göstərirlər ki, başçı dedi və elədi. Güya bunlar öz aşırımıza məni Təməzov yaşadı. Qanunla seçilmiş millətvəkili sındırırlar. Amma başa düşmürlər ki, qisas toxumları səpirlər. Bax, güc göstərirlər, bax, cəmaət, əzizlərim. Bunlar bundan şərəf duyurlar ki, amma başa düşmürlər ki, ailələrinə apardığı pul haramdır. Yo, mən çəkiliş edirəm, hüququm da obyektim dedi, ne məliyəm ki? Baxın, son şoferində çəkim, siz bu məhkəmə verəndə bilsin ki, üzün çəkim, narahat olmayayım. Narahat, o üzün çəkim sadəcə. Bu ya şoferində üzün çəkim ki, sabah məhkəmədə bilsin ki, ailəsinə halal sürə aparmaq lazımdır. Qeyrəti olsun, damadır evində ağıtmasın, namusu olsun. Oğlum sen, bir yok sakin. Çık çık, ben vesselam, sakin de burada. En azından mümkün sona kadar müraciətimizi apardım. Bakın KON şoförü orada qeyrətiyle mübarizə aparır. Deyir, mən bu haram işi görə bilmərəm. Çəkmək istəmir. Bakın vicdanı var, çünkü kişiliği var, vicdanı var, sökmək istəmir. Deyir, mənim də balam var. Ailə uşağım söyüş altında qala bilmər. Sağ olsun KON şoförü. Qeyrəti var, deyir, mən sökə bilmərəm. Ailə uşağımı haram yedir. Bakın, igidlərin üzünü tanıyın. Bakın, igidlərimin üzünü tanıyın, əziz zaman. Onların da qeyrəti var. Belə namərdli olmaz. Ha, bakın, görürsün, Azərbaycan xalqı budur. İgid olun, siz de bir defa özünüzü yüreğinize koyun, merdane mübarizə aparın. Qoy bu igidləri bütün Azərbaycan tanısın. Qeyrətli qurban olun, bak. Bakın, igidimizi tanıyın. Bakın, sökmək istəmir. En azından vicdanı var, balasını halal söylə aparmaq istəyir. İstəmir ailə uşağı söhüş altında qalsın. Yani işindən çıxmağa razı olur bu KON şoförü. Ama igid kimi, qeyrətli şəhidlərimiz kimi, qazilərimiz kimi, o da bir qazidir. Halal olsun onun qeyrətinə. Bundan sonra o söksə də mən ona haqqımı halal eləyirəm. Heç olmasa o yerdə qalanlar utansın. KON şoförü qədər qeyrət olmayanlar utansın. Baxın əzizlərim, jurnalist aparırlar. Sami, hörmətsiz eləmə git. Hörmətsiz eləmə git. Hörmətsiz eləmə git, problem yoxdur. Baxın, Kərəm Həsənovun 3 dənə villasına qeyrəti satmayan bəziləri gəlib mənim obyektimi sökməyə məcbur eləyirlər. Baxın. Təkcə 3 dənə Cəlilabadda obyekti var. Baxın, baxın bunlara. Bax, KON şoförü gedir. Bunlara baxın. Gecə işlərin gücdən atıb gəlirlər bura. Amma bu KON şoförünün qeyrətinə qurban olun. Ciddi bunlardan öyrənməliləri. Buna bu əmlak işlərinə bax, fəxr eləyirlər. Bura bax. Buna sən and verirəm Allah. Bura baxın. Səbəbləri ailələrinə, cəmaatinə deyəcək. Bura bax. Qarabağ alıbları qəhrəmanlıq eləyirlər. Alın təri ilə qazanılmış yeri sökürlər. Haqqın bir yerin o KON şoförünə halal olsun. Baxın, bunlar fəxr eləyirlər. Qarabağ aldılar. Buna bax. Buna bax bir dənə cəmaat. Bu Qarabağ aldı bu. Bir gün qisas toxumları evizə qədər gələcək. Görüb özə qədər. Qaqam onu bıraxma, onu öpəcəm o uşağı. Yeganə qiriyyətli oğlan burada. Mənə deyir Allah bizi gətirir. Ölkədə gördüm, Cəlilabadda nə qədər patrol maşını var imiş, heç onu bilmirdim. Maşallah olsun. Buna baxın, bir dənə bıraxın, 4 dənə bunların qarşısında polis idarəsi, daxili işlər naziri aciz qaldı. Təzədən birinci KON şoförü, Masallı rayonundan olan vətəndaş, dedi mən arvadımı, uşağımı, qeyrətimi, qızımı, gəlinimi, bacımı söydürə bilmərəm. Çıxdı getdi. Sağ olsun, igid idi. İndi görək növbəti Cəlilabadlı vətəndaşımız gəlir. Onda da günah görmürəm. Çünki insandır, məcburdur. Gətirirlər. Baxın. Yaxşı, cənab nazir vilayət Eyvazov, ədliyyə naziri, cənab prezidentimiz. Axı, bunlar deyirdi, biz icranın marağında deyir, fövqəladə hallar nazirinin marağındadır. Axı, niyə görə icra başçısının səlahiyyətində olan bobqat gəlib sökəcək bu ərazini, niyə? Rafiq Cəlilovun məndən verib ala bilmədiyi nədir?
Baxın, hər şeyi qəbul edirlər, hər bir şeyi. Çünki sabahları bilirlər ki, xalq bunlardan bir gün qisas alacaq. Mütləq bir gün qisas alacaq. Heç kim müdaxilə eləməsin, sabah deməsinə təxribatdır. Baxın, baxın. Birbaşa Kommunal Təsərrüfat İdarəsinin də rəhbəri Kərəm Əsovun qohumu idi. Demək, indi dəyişiblər yerlərin. Baxın, baxın, baxın. Baxın, baxın, bunu çəkək. Real adında oğlandı, inanılmaz. Qalıb çıxılmaz vəziyyətdə. Ha. Baxın, yalvarırlar ona ki, bu ağa babadır. Bu konşoferi də Kommunal Təsərrüfatlar İdarəsindən məxsusdur. Yazığı gecə yuxusundan eləyiblər. Birinci konşoferi dedi ki, mən özümü söydürəm, mərəm getdi. Sağ olsun. Bu cəllavatlı qardaşımızla da bizim heç bir işimiz yoxdur. Ailəsində çörək aparır. Neynəmə olar? Bu da gəlib bura məcburdur. Məcbur gətiriblər, baxın üzünə, qoy hamının üzüyyətdə qalsın. Bu regional, nə bilim, fövqəladə, nə bilim, nə idarəsinin görəyəsidir. Qanunsuz. Baxın, Rafiq Cəllovun sifarişi ilə hər kim ki qanunsuzluğa sövq eləyir, onun başqa hesab demirəm. Real, real müəllim, amma bilin ki, sabah məhkəmələrdə siz qanunsuz iş vaxtından kənar gəlibsiniz. Məcbursuz, ailə uşağı məcbur təhqir altında qalacaq, tənqid altında qalacaq. Baxın da indi vəziyyətə. Görün, bura kimi gəl. Gəldi sökməni getdi. Yəni, bil də, o vicdanım, qeyrətim bu da sən. Başqa heç kimə gücümüz satmır. Bir sənin Allahın, bir də sən. Başqa nə deyə bilərəm ki? Yəni, masalılı cəllab, o da Azərbaycan bizimdir, hər bir bölgəsi. Bax, görün, nətər baxırlar. Baxın, baxın, çünki Allah məcbur eləyir. Onların qəlbində qeyrət var. Anaların, bacılarının üzdə dik baxmaq istəyirlər. Ailələrinin, uşaqlarının üzdə dik baxmaq istəyirlər. Balaları var, qız balaları, oğlan balaları var. Sabah məktəbdə istəmirlər təhqir eləsinlər. Hamamını tanıyır. Bəlkə siz qəbul eləyə bilmirsiniz, amma məcburdular. Bəlkə siz qəbul eləyirsiniz, amma bu beynəvalar axı kütləyə içindədirlər. Bunlar kişidirlər, qeyrətləri var. Baxın, baxın, bunun sifətdə var bilənə. Bayaq deyir, qanunsuz tikilir, bura çəkilir. Bunlar sabah balaları bunların, ay cəmaat, ay Cəllabat cəmaatı, sabah məktəbdə ay uşaqlar, bunların balalarını tutun, deyin ki, atalarınız haram pullan evinə çörək gətirir. Valideynləriniz bizə sizə aldığı paltarı haram pullan alır. İstər alt paltarı, istər üst paltarı, hamısı. Bu real qardaşımız mərd adamdır, atası da mərd kişi olub, ixtiyar kişinin oğludur. İnanmıram ki, vicdanı ilə mübarizə aparır, başqa nəyə olur. Yenə də özü bilər. Real, məhkəmələrdə girincə olarsan, niyə ki, iş vaxtından kənar gəlirsən? Sadəcə bil. Hər birin Cəllabat tanısı ne bunları? Baxın, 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 baxın. Baxın. Bunları tanıyın. Bu şahın izlədir, bak izlənib burada, bir dən baxın. Mən elə bilirdim ki, həqiqətən də bu rüşvət yad almır. Baxın. Elə fürsət gözləyirmiş ki, memarlığın rəisi tutulsun, bu da onu yenə tullansın. Parayışın birini 10 manata satanlar. Qardaş, Kommunal Təsərrüfatın müdiri Kərəm Əsovun işçisidir. Bir bank danışanda məndən də danışacaq. 10 illər sonra tarix bunu yazacaq. Şəhid deyil o deməkdir. Öl ki, gedib güllə dəysin, ölsün. Haqqı uğrunda, kişiliyi uğrunda, qeyrəti uğrunda mübarizə aparan da şəhiddir. Bu öləndə buna nə şəhid deyəcəklər? Deyəcəklər kimisə evin yıxdın, Allah evi yıxsın. Ya bunlar? O da durub orada, qarışıqası boyuna saat 11-dir, qarışıqı çıxardır. Saçın saqqalını ağardır. Abi çıxardın, sərbəst formada olun da. Allahdan qorxun, Allahdan. Balalarınızı apardığı çörək bir gün zəhər olacaq balalarınızın boğazında. Çünki balalarımızın boğazından kəsib tikmişik. Əgər mən bunu qanunsuz tikmişəmsə, nakişiyəm. Siz qanunsuz sökürsünüzsə, siz nakişisiniz. Başqa nə deyim? Dayı, bundan artıq nə deyə bilərəm? O müəllim buna təsir etkisiniz. Baxın, baxın, əzlər. Başqa ölkə yoldaşlıq, dostluq yox deyə burada. Bu kon şoförü Fövqəladə Hallar Nazirinindir. Bu kon Kommunal Təsərrüfatındır, Rafiq Cəllovundur. Görürsünüz indi, ay cəmaat, bu dərdi mənim başıma açan Kərəm və Malik Həsənov qardaşlardır. Bax, onların işçiləridir. Bu yazıq deyir, mən ailəmi, uşağımı söyük hatta qoya bilmərəm. Bu nətər bu işlər qəbul eləyir axı. Bədən nətər mübarizə aparım. Biriniz də siz kömək olun da, vicdanla kömək olun da, Allahız olsun, nə cidir? Bədən nətər deyim. Qərar olmalıdır, qərarı əsasən sökməlisən. Qərarımız var. Qərarda, qardaş, ay əzizim, sən yalan danışsa görür. Qərarda bu fövqəladə halların icrə başlığındır. Mən deyirdim bu bizim görürüz. Sənin dəxli var kimindir? Ha, necə dəxli var? Qərar icrə edir. Ha, qardaş, bir də gecədə bir. Sən postpatrul başlığı olmasa, gedib hansısa 07 ilə gedib kiməsə
təsdiq eləyə bilərsən, yox, xidməti maşınım, sənin xidməti maşının olmalıdır. Sənin əlində mənim yox Samir Abdullayevin adına çıxardılmış qərar olmalıdır. Saxta qərar olmamalıdır. Heç bir təhqiqata çəkilənmərəm. Benavadır, kişidir, qeyrəti var, cəmiyyət içində gəzir, deyə getmirəm. Nə eləməlidir? İnsandır, o da balası, sabah bunların hamısının balaları məktəbdə uşaqlar baxacaqlar, deyəcəklər, ay ata. Ay gözəl insan, Samir Abdullayevin adına qərar çıxar. Qeyri qanunlu məhkəməyə ver, məhkəmə qərarım varsa söküm. Ha, nətər mənim obyektim evimi dağıdarsın, Allah evinizi yıxsın. Şəxsən övladlarınızdan, nəvələrinizdən çıxsın mənə qarşı olduğu zülümlər. Bunu sökürlər, düzdür, təzə bir obyektdir. Rafi Cəllovun sifarişi ilə, Kərəm və Malik Ətanovun sifarişi ilə, şəxsən Kamaləddin Heydərovun ilə əlbir olmaq şərti ilə. Dediklərinə görə. Son an bax da, real. Dur, mən çəkirəm sadəcə. Mən əmin o kimi daxil eləmirəm. Yazıq qalıb vicdanı ilə mənliyinin arasında. Qoy mənim gözümü, onsuz da bura bax. Baxın, baxın. Gözünü işləm. Yox, bir də qolum donursun. Gözlə, baxıram sadəcə. Baxın. Yox, yox, mən heç çox hörmət eləmərəm sizə. Baxıram, söz verim. Şöp. Buyur, deyəm, baxın. Çəkin. Turabcan getmeyelim kabağa, narahat olma. Sen öyle olursa söz. Azizden kalkın bakın. Halal pulla alınmış şişelerine tergirirler. Çünkü dedelerinin pulu diyor artık, bakın. Kerem Hasanov haram koşun olsun. Malik Hasanov balalarından çıksın. Rafik Cəllov nəvəm balından çıksın inşallah. Her kim haksızlık verilirse balalarından, nəvələrindən çıksın. Başka ne diyebilirim? Sona kadar mübarizamızı aparırız. Bakın aziz zaman, bir bakın, görün. Qeyri qanunu sökürlər, məhkəmə qərarı olmadan, yazıq konşoferinə məcbur edirlər, baxın. Baxın, Rafiq Cəllov, Cəllovat rayon icra başçısının şəxsi sifarişi əsasında sökülür məcbur. Baba. Bu mənə deymiş, hoppa, fəxr eləyin qeyrət üzrən, əmin olun ki, ürəyimizdə hər söz deyilir sizə. Bax. Qoy bu canav, bilirəm, yazıqdır, bunun babaldır, günah yoxdur bunlar. Qoy, neynə, son dəfə baxsınlar da hər kəs, bax. Baxın. Fəxr eləyə bilərsiniz. Aha, bunlara bax, Ali Sütla kostümlarını da çıxarmayıblar, bura bax bir dənə. İş vaxtı olmayıblar, bu nətər? Bunun qisası qiyamətə qalmıyor, bura bax nətər fəxrdən çəkirlər, hoppa, bax. Əziz cəmatımız, baxın, bütün media orqanlarından xayiş eləyirəm, xarici, daxili, qeyrəti vicdanı olan media orqanlarından, bura baxın. Baxın, bunların hamısına yaxşı-yaxşı baxın, hər birinin istifətlə yaxşı-yaxşı baxın ki, qoy tarixin yaddaşında qalsınlar. Babına bax. Qoyun, söz deyil, səmin qoyun, amın səkin. Çöp, bura baxın. Qoy bir dənə çəkim, dedəm çəkmək hüququmdur. Çəkirəm, sadəcə bir qoy. Baxın. Əmin olun ki, baxın. Şöp, baxın. Necə də rahatlarlar, dəymə. Xayək, mənə bu dəymə. Şöp. Bunlar qisas qiyamətə qalmayacaq, əmin olun. Rafiq Cəllov, ürəyin rahat olsun. Mənim obyektimi dağıtdın. Ümid eləyirəm, ittifaqın dağılacaq inşallah. Qoyuram, fəxr eləyirlər, sona qədər çəkirlər, çəkin. Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarıdır. Onları çıxmışdı ya, Kəmaləddin Heydərovun əməkdaşları, onlardır. Buna bak, Şahmizdə. Baba, bir də bunun sifətini də yazıda saxlayın, bunun ağarmış başını yazıda saxlayın. İndi bunlar öz aralarında deyirlər ki, biz kişiyi də söşdürdük.